əmlak məsələləri Dövlət Komitəsinin təşkilatçılığı ilə əmlakını qeydiyyat al və mülkiyyətinə sahib ol kampaniyası çərçivəsində vətəndaşlara səyyar xidmət göstərilməsinə başlanılıb. Bakının Nizami rayonunda yerləşən Bakı bina sakinlərindən mənzil çıxarışlarının verilməsi üçün ilkin sənədlər toplanılıb. Çıxarışların verilməsi prosesində iştirak edən vətəndaşlar göstərilən xidmətdən razılıqlarını bildiriblər. Çox müsbət haldır. Biz bilirik ki, bu ölkə başçısının təşəbbüsü ilə edilən bir tədbirdir. Bu demək vətəndaşlara çox rahatlıq verir ki, gəlib məhz evinin, öz evinin yanında səyyar formada mülkiyyət hüquqlarını qeydiyyatdan keçirəsən və dövlət reisinin çıxarış alasın. Bu prosesi mən yüksək qiymətləndirirəm. Ona görə ki, bizim vaxt itkisinə biz yol vermirik. İndi bir ildir mən yaşayıram burada, ancaq heç bir sənədimiz, yəni kupsalaşma yox idi, qeydiyyatımız yox idi. Lakin indi kupsaların verilməsi, qeydiyyata alınmağımız bizim üçün böyük bir işdir. Çox asan, evimizin qabağında canı dokumentlərimizi vermişik, sənədlərimizi vermişik. İnşallah 15 gündən sonra da gəlib sənədimizi alacaq da, bundan gözəl nə ola bilər? Əmlak məsələləri Dövlət Komitəsindən bildirilib ki, kampaniya 10 gün davam edəcək. Ümumiyyətlə, indiyənə qədər Bakı şəhəri üzrə 59 binaya istismar icazələr verilibdir və artıq bu istismar icazəyə verilən binalar üzrə 2000-dən çox sakinimizə çıxarışlar hazırlanmışdır və 4000-dən çox sənədlər toplanaraq artıq hazırda icra prosesindədir və növbəti günlərdə də sakinlərimizə çıxarışlar verəcəklər. Artıq aprel ayının 18-dən Azərbaycan məkanında çıxarışlar elektron qaydada verilir. Müraciətlər əsasında vətəndaşların mobil telefonlarına SMS vasitəsilə elektron çıxarışın hazır olması ilə bağlı müvafiq bildirişlər və eyni zamanda keçidlər göndərilir. Elektron çıxarış elektron hökumət portalında hər bir vətəndaşın şəxsi kabinetində yerləşdirilir. Şəxsi kabinet yoxdursa elektron poçt ünvanına və ya mobil telefonuna SMS-lər göndərilir.